Deməli, hörmətli arıçılar, arıları ən çox ziyan verənlərdən biri kirpidir. Bax, bu balaca kirpi. Amma bu il kirpi çox tez oyanıbdır. Yəni, havaların isti keçməklə əlaqədar kirpilər də oyanıbdır. Səhər-səhər arının yeşiyindən biraz aşağı burada tapmışam. Düzdür, bunlar burnu var. Bunlar bizə ziyan versə də biz arıçılar heç vaxt təbiətin canlılarını qıymırıq. İndi bunu arıdan bir uzaq məsafəyə aparıb atacağım. Qoy orada yaşasın, inkişaf eləsin. Allah'ın heyvanı, səninlə işim yoxdur. Şimdi aparıb bir uzağa atacağım, qoy orada yaşasın, həyatım sürsün. Arıların altı hündür eləmək lazımdır. Nə bir 3-4'ü dəmirin üstədir. Yəni, mobilləri altları hündürdür. Bizə ziyanlıq versə də biz bunlara dəymirik.